لا إله إلا الله محمد رسول الله علي ولي الله علي ولي الله. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآل الطاهرين. صل على محمد وآل محمد. ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. نحمده ونستعينه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Sadaqallahu-l-Əliyyül-Əzim. Allah Teala ibadət taətimizi qəbul eləsin inşallah. Allah Teala bizi bu gecənin feyzindən bir nəsib eləməsin inşallah. Muhammed al-Muhammed xatirinə Allah Teala tamamən bu gecənin ibadətlərinin hamısına bizi müvəffəq eləsin inşallah. Allah bizi həqiqi əhya saxlayanlardan qərar versin inşallah. Nə qədər möminlər, ağalar, xanımlar bu məscidə gəliblər, başqa məscidlərdə, evlərdə əhya saxlayıblar bu gecələrə, xüsusən bu üç gecə ümidləri var. Allah Muhammed Ali Muhammed xatirinə heç birini naumid eləməsin inşallah. Allah Teala tamamən günahlarımıza qələmə əff çəksin inşallah. Allah bizi dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şifayətindən bir nəsib eləməsin inşallah. Muhammed Ali Muhammed xatirinə Allah Teala bizə bu gecələrdə ən yaxın dostlarına, sevdiklərinə əta elədiklərindən əta eləsin inşallah. Muhammed Ali Muhammed xatirinə Allah Teala bizi dünya və ahirətdə izzətli və şərəfli bəndələrdən qərar versin inşallah. Bir neçə dənə məsələ deməliyəm və bir neçə məsələ həll olmalıdır. Ondan birini hamız bilirsiniz ki, gərək eləməliyiniz, eləməmsiniz. Bilirəm, artıq tamamlıq elədiniz ki, mən misala bazı iş eləyəm. Siz bir dəfəlik gəlib qabağda əyləşəsiniz, ondan sonra mən də başlayam söhbət eləməyə. Salavat zikr eləyəm Muhammed Ali Muhammed. Allahümme salli ala Muhammed Ali Muhammed. Kim hardadır gəlsin qabağa da inşallah. Ay sağ ol. İndi möminlərdən inşallah işte gələn olsa qoy əziyyət çəkməsin. Nə sizə əziyyət verməsinlər. Nə də məclisin rövnəqin pozmasınlar. Bu cürə ürəklə ki, gəldiniz qabağa, inşallah ölənlərinizin ruhuna bir dənə də salavat zikr eləyin. Allahümme salli ala Muhammed, Ali Muhammed. Fəcil, fəcil. Və qalanı sizin boynunuzdadır, boş yerlərdə siz oturun. İkinci məsələmiz budur ki, inşallah mən deyiblər yarım saat danış. Oldayım, belə başqa söhbət yoxdur, yarım saat. Bir dənə BMT-dən rəsmi məktub gəlməyib, ondan qalan bütün təşkilatlardan, möminlərdən, şəxslərdən, şəxsiyyətlərdən, ziyalılardan, ruhanilərdən, hamısı deyib ki, yarım saat danış. Çünki bu ilimiz başqa illərdən biraz fərqlidir. O da budur ki, vaxtımız azdır. Biz uzağı saat 1-in yarısı, laf davana keçsə 1-ə qədər məscidin o rəsmi hissəsini yekunlaşdırmalıyıq. Ondan sonra 1 saat ibadət namazı var 100 rəkət. İndi kim 6 günün qəzasını qılacaq, kim başqa zikirlərini eləyəcək. O 1 saatı da onunla məşğul olarlar. 1 saat da sonra qalacaq inşallah yemək içməyə. O da elə ancaq çatar. Məlum. Ona görə də onlar ki, deyiblər yarım saat danış, biraz insafsızlıq eləyiblər, biraz da elə düz eləyirlər ki, çünki bilirlər mənə yarım saat deməsələr, mən 45 dəqiqə ilə əl çəkməyəcəm bu cürə və sonra da vaxtımız çatmayacaq. İnşallah mən yarım saat söhbət edeyim, birdən keçsə yarım saat günah məndədir. Kameranı düz gözümün qabağına qoyublar, saati görmürəm. Siz işarə eləyərsiniz, mən yarım saatı tamam edərəm inşallah. Ondan sonra bir 15 dəqiqə fasilə verərik. 15 dəqiqə fasilədən sonra yenə həmişəki kimi ki, Quransız əhya gecəmiz bizim heç vaxt olmayıb. Qardaşlar, inşallah
bir 15-20 dəqiqə indi görərik o vaxtına qədər qalacaq. Quran oxuyacaqlar. Ondan sonra inşallah bir kəyə Allahımız olacaq. Bir kəyə Allahdan da sonra ərvah-ı müminin azaddır. İstəsələr məsciddə qalıb ibadət edərlər və inşallah iftara başlanmağa da, yəni səhər yeməyinə, imsak yeməyinə, səhura nəyimiz də var, yeməyimiz də var inşallah. Yəni o ehsanat da var, kim də qalsa elə, yəni hamı da qalsa var inşallah. Şükür Allaha. Allah ehsan edənlərin inşallah ehsanın qəbul eləsin. Allah tamamən möminlərin hamısına halaldan ruzi, bərəkət qismət eləsin inşallah. Allah Muhammed Ali Muhammed xatirinə bu çətin günlərdəki halal ruzi qazanmaq çətindir. Hamımıza azdan da olsa halaldan qismət eləsin inşallah. Bərəkət versin inşallah. O bərəkətsiz çoxdansa bərəkətli az qismət eləsin inşallah. Mənim qəsdim inşallah söhbət eləməkdə bu orucluq boyu fikirləşdim indiyə qədər ki, nə danışım. Bu qərara gəldi ki, bu əhyalar barəsində ki, elə bizim məlumatımız var və bu əhyanın o dərəcəsini qaldıran məsələlərdən də biri Əli əleyhissalamın şəhadətidir və qəsd elədim ki, Əli əleyhissalamın hökuməti barəsində bir miqdar bəhs eləyəcək. Əli əleyhissalamın hakimiyyətə gəlməsi, yəni bilirsiniz də, hakimiyyət o zahiri hakimiyyət idi. Yəni rəsmi surətdə gəlib hökumət başına keçməsi və hökuməti idarə eləməsi barəsində. Bu üç gün ərzində indi nə qədər çatdıra bilsək, burada o yəni mən köhnə adətimdən istəsəydim danışam, bir üç günə çatmayan mövzu var idi, amma o yarım saat hesabı ilə lap belə bolluca mövzu var danışmağa ki, Əli əleyhissalamın hakimiyyəti. Mən demirəm, Həzrətin hakimiyyətinin tamam o cəhətlərinin hamısını biz əhatə edəcəyik. Ən azı bəzi cəhətlərinə işarə edəcəyik. Baxın, başlamağı da çətindir. Harasından başlayaq, necə başlayaq? Elə deyir, çox ağırdır. Biətdən başlasaq, Əli əleyhissalamın ki, cəmaat başladılar Həzrətinə biət eləməyə. Bilirsiniz də, yenə təkrar edirəm, bu zahiri hakimiyyət idi. Əli əleyhissalamın imaməti Həzrəti Adəm, Allah demişdi ki, bu imam olacaq sənin sülbünün. Bunu qəbul edirsiniz, eləmirsinizsə lənət deyim. Ki, bu imam olacaq. Məlum, burası yerində idi və həqiqətən də həm Quranın ayəsi ilə, həm hədislərlə bizim əlimizdə mötəbər, əsaslı, sənədli dəlillərimiz var ki, Həzrəti Əli əleyhissalamda elə Peyğəmbərin tərəfindən nəsb olundu Allahın əmri ilə. Bu da belə, bu da yerindədir. Amma bu ki, 25 il Əli əleyhissalam xanənişin oldu, evdə oturdu, vəfil həlqi, şəca, vəfil eyni, qəza, gözünündə tikan batan adam kimi, boğazında sümük qalan adam kimi ki, bunu hamız bilirsiniz, mən səbr elədim, dözdüm və 5 dənə Peyğəmbərin yolu ilə getdim mən. Mən birinci adam deyirdim bu cürə haqqımdan keçən və oturan. Bəzilər axı Əli əleyhissalamı günahlandırdılar, keçdi haqqımdan. Həzrət də özü belə deyir də. Deyir, belə eləyirəm, deyirlər, xəşiyə minəl mövd. Xəşiyə kəlməsi iləndir, ya deyəsən, bilmirəm, dəqiq yadımda deyir, ölümdən qorxdu. Belə deyirəm, dedilər ki, hər sələl mülk. Padişahlıq eşqinə düşüb. Baxın Əli əleyhissalamın vəziyyəti. İstədim haqqımı alam, dedilər ki, padişahlıq eşqinə düşüb. Hərisə ələl mülk, padişahlığa həris olub. Çəkildim, səbr elədim İslamın bəzi məsələlərinə görə ki, danışmayayım, tək İslam yaşasın, dedilər ki, ölümdən qorxdu. Bax, belə bir vəziyyətdə. Ya başqa bir ibarət ilə deyir. Deyir, and olsun Allaha, mən bir xam dəviyə minmiş adama bənzəyirdim ki, onun yücənin bərk çəkəndə ağzı zırlırdı, buraxanda da gedib özün qayadan atırdı. Yəni, İslam elə bir vəziyyətdə idi, hər iki halda İslam məhv olurdu. Ya birinci variantdakı dəvənin ağzı zırlırdı, bu variantda məhv olurdu, başda başına da buraxanda gedirdi, qayadan düşürdü, məhv olurdu. Ona görə də görürsünüz ki, 25 il Əli əleyhissalam bir gün səhnədə idi, bir gün evdə idi, bir gün məsciddə idi, bir gün evdə idi. Vacib olanda çıxırdı ortalığa, vacib olmayanda susurdu. Hətta bura qədərinə qədər ki, da indi bəzi məsələləri biz böyüklərimiz icazə vermir demək ki, məsələn, evinə qədər
gəldilər, o, məsələn, cəsarət elədilər. Allaha and olsun, istəsəz onu siz sosial şəbəkələrdən tapa bilərsiniz, Ayətullah Cavadı Amili. O Maviyə ki, əleyhissalama məktub yazır, onun bir cümləsini deyir, o qədər ağlayır və deyir, adam xəcalətindən bunun dalını oxuya bilmir, amma Nəhcülbəlağada filan xütbədə əleyhissalamın Maviyə cavabı var. Ki, o həmin məktubun cavabındadır ki, ki, deyir, mən onu da məsləhət bilmədim oxumağa. Geç, ağa özü də o cavabı danışmır orada. Ki, Maviyənin əleyhissalama yazdığı məktub birinci cümləsi ibarətdir bundan ki, ya Əli, yadındadır sən qolları bağlayıb, baş açıq, əyəq yalın, sürüyə-sürüyə məclisə aparırlar. Bax burası. İndi siz təsəvvür eləyin əleyhissalamın vəziyyəti. 25 il bu vəziyyətdə əleyhissalam səbr edir. İndi hər üçün Amerika bir dənə İslam düzəldib, oturdub orada. Bir dənə tribuna düzəldib, verib ona. Bir dənə telekanal açıb, verib ona, Yahudi. Hər üçün bir formada. Elə ağzına gələni danışır. Ağzına gələni yapışdırır İslam'a. Ağzına gələni İslam hesab edir. Daxilindən nəyə həvəsi var, o deyir elə İslam. Onun barəsində bir dənə fətva verir. Hətta namus məsələsini, hətta cinsi məsələlərə ki, hamınız bilirsiniz onu. Amma bax, bu vəziyyətdən İslam qorunub, saxlanıb, gəlib çıxıb bu yerə. Əleyhissalam ki, bir əti barəsində bilirsiniz, eşitmişsiniz, deyir ki, فَمَا رَاَنِ اِلَّا وَنَّاسِ كَعُرْفِ السَّبُعِ اِلَيَّ يَنْسَالُونَ اَلَيَّ Mən elə bir vəziyyətə düşmüşdüm ki, insanlar, kaftarların, biz atın yalı deyirik, ha? Atın yalı da bilirsiniz, boynunun dalındakı o saç, tük. Kaftarın yalı kimi deyir, tökülmüşdü mənim üstümə. Bilirsiniz niyə? Ardı arası yoxdur. Sırayla, nizamla, nəzimlə elə düzülmüşdülər ardıcıl gəlin məndən bir ət eləməyə. Və axır bu sıra pozulmalıdır, gəlib burada bu suyun qabağı diyanır da, şüb partlayır. Hətta Vuti Əl-Həsənan. Önlər mən danışırdım bunu, dedim. İmam Həsən, İmam Hüseyin əleyhissalamın təqribən 30, 29, 31, 32 yaşlarına təsadüf eləyir bu. Biraz səhv edərəm o yana. Özdə, məsələn, Cəməl müharibəsində bir cinahı İmam Hüseyin öhdəsində idi, bir cinahı İmam Həsən əleyhissalamın öhdəsində idi. Sitfeyində də onun kimi. Bu cürə cəngavərlər hələ imamətləri qalsın bu tərəfə, deyir, əyəq altında qaldılar. Əbamın ətəkləri deyir cırıl. İnsanların çoxluğundan o qədər gəldilər bir ət eləməyə. Baxın, bu vəziyyətdə əleyhissalamdan bir ət eləyirlər. İndi bu ümumi cəmaatın bir əti. Görək, Həzrət elə hamının bir ətini qəbul elədi. Bu ki, gəldi, bir ət elədi, əleyhissalam hamısını əl uzatdı. Hətta, məsələn, Təlhə də, Zübeyir də onun kimi yanında. Amma bir nəfər ki, bu gecənin lənətlənmişlərindən biridir. Əleyhissalamın qabağında gəldi, oturdu bir ət eləməyə İbn-i Mulcəm lənətullahi əli. Əleyhissalam onunla bir ət eləmədi. Bilmirəm, eşitmişsiniz, eşitməmişsiniz. Neçə kəlmə söz soruşdu əleyhissalamla. Əleyhissalam onunla gəldi, oturdu, istədi. Mən belə çox yazdı, qaxşan bir Hacı Rəşad yazdı bunu verdi mənə, mənim hövsələm yox idi. Oraya burasından baxmışam, bir iki cümləsini deyəcəm. Heç hamısını deməyə fikrim yoxdur. Həzrət dedi ki, səni and verirəm Allaha, əgər imanın varsa Allaha. Bir neçə dənə söz soruşum, ona cavab ver. Dedi, yaxşı. İbn-i Mulcəm oturub istəyir əleyhissalamla biyyət eləməyə. Halbuki o zaman bilirsiniz də səsin biri bir insanın 5 illik, 10 illik, 15 illik hakimiyyətin məsələsi, müqəddəratın həll edir də. Bir səs çatmasa görürsən uduzur. Elə deyil, elə deyil. Bir səs çatmasa. Görürsünüz seçkilərdə, elə dünyanın hər yeridir. Yeşiyi götürüb düşürlər kətlərə. Nə bilim, heç maşın gəlməyib orada, benzin iyi dəyməyib oradakı otlara. Traktorla gedirlər, səs toplayırlar. Niyə? Çünki indi ümumi xalqın da elə haqqıdır. Bu bir növ səs versin, iştirak eləsin. İndi bu gələ bilmir, bu gedir onun yanına. Bu belə, bir də ki, ehtiyacları var bundan. Amma görürsünüz, əleyhissalam da o cürə deyir. Əleyhissalam ancaq o insanlardan bir ət alırdı ki, o insanlar bir ət alınması, hətta sonra bu bir əti sındırsalar da belə İslam'a lazım idi. Məsələn, Əli Əleyhissalam Təlhə ilə Zübeyrin bir ətini orada rədd edə bilməzdi.
Niyə? Çünki Təlhə ilə Zübeyr özü bəhanə gəzirdilər biəti sındırmağa və biət eləməməyə. Onun Həzrət onların biətini qəbul edir. Düz iki aydan sonra çıxırlar, gedirlər Ümrəyə. Ümrəni bunların əlindən almışmışlar. Amma bilirsiniz də cərəyanı. Biri Bəsrə hakimiyyətinin iddiasında idi, biri də Kufə hakimiyyətinin iddiasında idi. Amma İbn-i Mülcəm əleyhissalam dedi ki, sənə bir neçə dənə söz deyim, mənə cavab vergin, Allaha da an verdi, dedi, verərəm. Dedi, sən həmin uşaq döyürdün, sənin uşaqlar üstündə belə oynayırdılar, mındarlayırdılar səni. Həmin uşaq döyürdün, deyirəm. Deyir, sənə an verirəm Allaha, sən uzaqdan gələndə uşaqlar sənə demirdilər, itotaran kişinin oğlu gəlir. Dedi, hə, düzdür. Dedi, sənə an verirəm Allaha, sən o adam deyirsən ki, cavan vaxtı yol gedirdin, bir dənə tanımadığın kişi gəldi sənə, qəhrlə, belə qəzəblə baxdı, baxdı, baxdı. Dedi, sən Həzrəti Salihin dəvəsini öldürən adamdan da bədbəxt adamsan. Bu Peyğəmbər deyir, ha, bu bir tanınmaz bir dənə adamdır. Səni an verirəm Allaha, cavan vaxtında bir nəfər kişi gəldi sənə qeyz və qəzəblə baxıb və sənə tüf deyib, dedi ki, sən Həzrəti Salihin dəvəsini öldürəndən də bədbəxt adamsan, İbn-i Mülcəm dedi ki, düzdür. Dedi, səni an verirəm Allaha, sənin anın, sənin özvə dəfələrlə demədi ki, mən aylıq adət halımda sənə hamil olmuşam. Dedi, dedi. İmam dedi ki, dur, rədd ol buradan ged. O da biraz başını saldı aşağı, durdu, çıxdı, getdi və imam da onu biətin qəbul eləmədi. Baxın, Həzrətin qurduğu hökumətin kötüyündə bax belə. Bu, İbn-i Mülcəmin misalı, bu birisilər də, Əmmarlar da, Yasərlər də, ondan sonra, nə bilim, kimlər də, kimlər də, Əvazərlər də, Salmanlar da yerində, məlum. Və biətin başlanmağı da belə başlandı. Bilirsiniz, əleyhissalam nə hökumət qurmaq istəyirdi? Siz bilirsiniz, elə fikirləşirsiniz ki, məsələn, əleyhissalam hökumət qursaydı, İmam zamanın hökumətindən fərqli hökumət olacaqdı. Ya məsələn, birdən əgər qoysaydılar əleyhissalam tam şəkildə, sərbəst şəkildə hökumət qursun, indi yenə biz gözləməliydik ta imam zaman gəlsin, ədaləti bərpa eləsin. Yox, Allah Adəmi göndərəndə İmam zamanın bərpa eləyəcəyi hakimiyyəti yeryüzündə bərpa eləməkdən ötürü göndərmişdi. Elə o bərpa eləməlidir və o cürədə axıra qədər də davam eləməlidir. İmam zaman da o hakimiyyətin ən sonuncu deyək, hələ ricətə qail olmaz o, rəhbəri olacaq. Məlum ki, əleyhissalamı neynədilər? Qoymadılar o hakimiyyəti qurmağa. O hakimiyyəti nə hakimiyyətdir və necə hakimiyyətdir? İmam Baqir əleyhissalamına mən bir dənə hədis deyim, ondan sonra əleyhissalamın o cəmaatla ki, bəzi sözləri eşitləndən sonra başladı danışmağa, orasından bir miqdar oxuyum, tamam. İnşallah yarım saata təhvil verir. Məlum, İmam Baqir əleyhissalam deyir, bizim qaimimizin hökuməti zamanında ictimaiyyət, cəmiyyət bu formada olacaq. Bilirsiniz də, hakimiyyətlərin və yeryüzünün əsasən iki dənə problemi var. Hər hansı bir hakimiyyətdə iki dənə mehvər həll olsa, iki dənə cəhət, iki dənə əsas məsələ həll olsa, ondan qalan məsələlərin hamısı nədir? O iki cəhətin arasında belə tam da şəkildə olmasa, çox faizlə həll olar gedər. İndi mümkündür, bunu bir dənə politoloq qəbul eləməsin. Eləməsin. Hə? Bir dənə politoloq göstər də. Göstərə bilərsə. Mən politoloq tanıyıram, ömrüs boyu dərman satan olub. İndi də politoloqdur. O mənə nə politoloqluq eləyəcək? Hə? Elə deyir. Bu mümkündür, bunu qəbul eləməsin. Məsələn, biz deyirik. Düzdür, biz deyirik onu, bizdən qəbul eləmirlər. Deyirlər, yox. Mənə dünəndə sırağacında bir dənə dünyada məşhur bir dənə qadının sözünü deyiblər. Valentina Trişkovanın. Kosmosa gedənlərin, arvadların içində birinci iman gətirənlərindən də kosmosa. Ha? Kosmosa gedib gələndən sonra bir üst ərinə nə deyib? Deyib, qadın üçün
ən şərəfli, ən sağlam və ən gözəl iş evində ərinə yemək bişirməkdir. Bunu mən demirəm ki, qadının işi bu. Mən deyəndə deyirlər, va, istismar eləyirlər, va, kölə eləyirlər qadını, va, zindani eləyirlər. Yox, apar Suriyada vırışsın. Hə? Va, görürsünüz, o boyda, özlə, adi adam deməyib ki, yer üzündə bir dənə qadındır, birinci, özlə, fəth elədi də, fəth elədi o məsələni. Gəlib ərinə o sözü deyir. İndi o deyir, baxın, heç olmasa Nataşa inansın da ona, elə deyir. Bu, məsələn, Məryəm inanmır, Zeynəb inanmır, ondan sonra nə bilim, Əsma inanmır, Gülsüm inanmır, müsəlmanlar inanmır. Siz olmasa bu Nataşa bədbəxt inansın, onu deyən ki, onun padruqasıydı. Elə deyir. Heç olmasa o inansın. Hə, biz deyəndə görsə qəribə gəlir. Hə. Düz də ola bilər indi bu məndiyəni bir politoloq qəbul eləməsin, amma İmam Baqir əleyhissalam deyir, iki dənə cəhət həll olmalıdır. Onun biri, cinsi həvəslərin, hücumların qarşısı alınmalı cəmiyyətdə. İkinci, maddi məsələlər çərçiviyə düşməlidir millətin arasında. Cinsi qərizələr təmin olmalıdır halal yoluna və maddi məsələlər təmin olunmalıdır halal yoluna. Millətin hamısı eyni vəziyyətdə istədiyi vaxt ərə gedə bilməlidir, istədiyi vaxt evlənməlidir və insanı maariflənməlidir bu cəhətlərdən ki, haramdan, halaldan, qorunmaqdan ötürü cinsi şəhvət cəhətindən. Bu yandan da insanların cəmiyyətdə qarnı doyuzdurulmalıdır normal şəkildə. Hökuman deyil, bərabər olsun. Amma normal şəkildə. Kitab bu, oğurluq eləməyə, ondan sonra nə bilim, belə deyək də, sudan oğurlayım, qazdan oğurlayım, işıqdan oğurlayım, nə bilim, dükandan oğurlayım, satıcı görsən dükanda işləyir. Hə, bilirsiniz də. Nə qədər mənim özümə sual verirlər. Deyir, məsələn, müdür mənə deyib, bunu 5 manata sat, mən gəlirim, müştəri satıram 6 manata, 1 manatın qoyuram cimmə, 6-5 manatın verirəm müdürə. Müdür də mənə deyib, 5 manata satla, bunun hökmü nədir? Baxın, müdür bunun qarnın düzgün təmin eləsə, bu bunu eləməz. Düz də indi birinin qarnı çox yekədir, təmin olunmuş, Əzrət Abbas da doyuzdura bilmir. Amma normaldan gedir söhbət, normaldan. Ona görə cəmiyyətdə o iki dənə əsas mehvəri olan iş, əsas olan iş həll olmalıdır. Bir cinsi qərizələrin qarşısı alınmalıdır, bir də insanların aclıqlarının qarşısı alınmalıdır. Ondan qalan məsələlərin hamısı düzələcək. İnanın ki, tohiddən yaddan elə bu məsələdə xəbəri yoxdur, ha? Çünki mümkündür bir dənə cəmiyyət, tohid cəmiyyəti olmasın, bütbərət cəmiyyəti olsun. Bir dənə mümkündür cəmiyyət, məsələn, Məsihinin təsilsə üslüyə qayıl olan cəmiyyəti olsun. Bu iki dənə məsələ həll olsa, Allahla rabitədən söhbət getmir. Cəmiyyətdə insanların bir dənə ictimai bir normal formada yaşanmasından söhbət gedir. Hamımız danışırıq deyəsən. Bir salavat zikrilin. Siz mənə nə qədər mani olsunuz, mənim yarım saatim uzanır. Seçən yoxdur burada. Bəli, xahiş edirəm, biraz qulaq asın, tamam edirəm. Xanımlara da fikir verməyin. Onlar heç vaxt adətlərin körüyənməzlər. Onların həmişəki adətlərdə Allah ölənlərin rəhmət eləsin. Bizlə işləri olmasın, öz, sizdə mənə qulaq asın. Salavat zikr edin onların ölənlərin ruhuna. İki cəhət. İki cəhət. Bu iki cəhətə İmam Baqir əleyhissalam bir dənə söz deyir. Deyir, bizim qaimimizin hökumətinin dövründə, yəni İmam zamanın hakimiyyəti dövründə bir dənə cavan və gözəl qız uşağı, bir dənə dəvənin belinə iki dənə kisə qoya, bir tər kisə ağzına qədər qızılla dolu ola, bir dənə də kisə ağzına qədər gümüşlə dolu ola, Bağdadın bazarından çıxa tək tənha, gedə Şamın bazarına, nə bir kişi onun üzünə naməhrəm kimi baxmayacaq, nə də bir nəfər onun qızılında və gümüşündə təmənnası olmayacaq. Bu, imam zamanın hakimiyyəti.
İmam Muhammed Baqir aleyhisselam buyurur. Bax, Əli aleyhisselam istəyirdi, belə bir hakimiyyət qursun. Belə bir hakimiyyəti qurmaq istəyəndə, bax, bu məsələlər çıxdı ortalığa. Bu məsələlər ortalığa çıxdı, Əli aleyhisselamla biət elədilər, sonra Əli aleyhisselam gördü ki, məsciddə gəlib oturduq, komandalar yarandı. 2-3 dəstə orada başladı danışmağa, 2-3 dəstə orada başladı danışmağa, 2-3 dəstə orada başladı danışmağa və gəldilər, fikirlərini verdilər. O qardaşlar ki, ehsanat paylayırlar, söhbətdən sonra inşallah o vaxtda paylayırlar. Hə? İndi siz verirsiniz şirinini, qardaşlar yer, həm biz qalmışıq burada, bizə çatmır, həm də ki, fikirləri dağılır. Məlum. Həzrət gəldi, hamı da öz nəzərin deyirdi Əleyhisselam. Məsələn, oradan bir nəfər durdu, gəldi, Təlhə ilə Zübeyrin söhbətini dedi Əleyhisselama. Bir nəfər gəldi, Ənsarın içərisindən, Ənsardan bir neçə nəfər ki, Ənsar bilirsiniz, hamısı yekdilli ilə Peyğəmbəri qəbul eləmişdi və əsasən də Əleyhisselamı, onlar ilə Peyğəmbəri Əleyhisselamsız görməmişdilər. Mümkündür, Məkkədə Əleyhisselamın da əleyhinə bəzi sözlər deyilmişdi. Çünki Məkkədə də yanında yanan Əli aleyhisselam, bir də yerində yatan kim idi? Peyğəmbər hicrət edən gecəsi kim yatmışdı yerində? Elə oradan çoxlu söz söhbətlər başladı, nə qədər düşmənçiliklər başladı Əli aleyhisselam barəsində. Amma Mədinə Ənsar cəmaatı ki, Əli aleyhisselamı da Peyğəmbərlə bir yerdə görmüşdülər və Mədinə cəmaatı elə Bədri müharibəsinin özündə Əli aleyhisselamın əlindən su içmişdilər. Ki, qoşunun qabağını ilə Əleyhisselam çıxdı. Məlum ki, Mədinənin üstünə gəlmişdilər də müşriklər elə deyir. Məkkədə getmirdi müharibə. Yəni, bunu görə. Onunla belə Ənsarın da içərisində bir dəstə çıxdı. Onlar da təkliflərini göndərdilər ortalığa. Əleyhisselamın üstünə. Ki, bizim də təklifimiz budur. Təlhə ilə Zübeyr də elə mühacir Ənsar qatma qarışıq. Peyğəmbərin bibisi oğlu, Əli aleyhisselam bibisi oğlu ki, Zübeyr, Təlhə də onlardan biri ki, əshabdandır. Onlar da bir Kufə və Bəsrə hakimiyyətinin təklifini göndərdilər. Özə təklif yox ha, təklif yox. Yəni, birbaşa elə təkidin, tələbin haysa olur. Sən arada mən yadıma düşməyəsin, tələbin bəli, göndərdilər. Məsələn, bir də sizə də bu yanla gəldilər ki, ya Əli, Beytülmal məsələsində gərək sən də riayət edəsən. Kimin kimlə riayət edəyim? Bəzi adamları, bəzi adamları. Əli aleyhisselam onlara cavab verir. Dəuni, vəltəmusu qeyri. Buna qalsa, buraxın məni. Gedin başqasının ardıcaq. Əgər bu təkliflər, bu fikirlər ki var, siz tələb edirsiniz və bu sözlər ki siz danışırsınız, buna qalanda buraxın məni, gedin başqasının ardıcaq. Fə inna müstəqbilunə əmrən ləhu vücuhun və əlvan. Mən siz fikirləşdiyiniz kimi döyürəm. Əslən, o fikirləşdiklərinizin heç birin siz mənim hakimiyyətində tapa bilməyəcəsiniz. Mən fə inni müstəqbilunə əmrən. Mən bir dənə işi nəzərdə tutmuşam, qarşımda qoymuşam bir vəzifəni. Ləhu vücuhun və əlvan. Onun cürbəcür rəngləri və cürbəcür cəhətləri var. Cürbəcür rəngləri və cürbəcür cəhətləri var. La yəqumu ləhəl qulubu və la yəsbutu əleyhəl üqul. Nə qəlblər ona uyuşmayacaq, nə də əqlilər ondan sabit qalmayacaq. Əqlilər ondan sabit qalmayacaq. Əqlilər heyrana düşəcək. Mütəhəyyür olacaq. Ona görə Şəhriyar rəhmətli deyir də, Nə xuda təvanə məşxand, nə bəşər təvanə məşqoft, mütəhəyyirəm, çə naməm, şəhimülki lafətaram. Nə Allah deyə bilmirəm, nə bəşər deyə bilmirəm, heyranda qalmışam, lafətam ülkünün padişahına nə deyim? Bax, bu sözdür. La yəsbütü əleyhəl üqul. Mən elə bir iş görəcəm. Nə qəlblər ona bağlana biləcək, siz qəlbinizi ona uyğunlaşdıra bilməyəcəksiniz. Hə? Yapışdıra bilməyəcəksiniz, həzm eləyə bilməyəcəksiniz. Bəzən biz özümüz mənbərdə bəzi söz deyirik, görürük ki, həzm olunmur. Görürük ki, həzm olunmur. Ləzzət eləmədi qardaşa. Hə? Onda qalmışdı Həzrəti Əli deyə. Və əqlilər deyir, ona davam gətirə bilməyəcək. Bax, bunu nəzərdə tutun. Və innəl
afaqa qəd əqamət vəl muhəccətə qəd tənəkkərət. Siz bilirsiniz, hansı bir zamana gəlib çıxmışsınız. Baxın, keyfiyyət, kəmiyyət məsələsindən xəbəriniz var da. İnsanlar bir halda, o bizim bir dostumuz var, deyirdi, ilk məhəbbət təmənnasız olur. Ondan sonra o tutdu, tutdu, tutmadı. Ondan sonra başlayır nələr? O daxili hisslər nəzərdə tutulmağa. Məlum. Baxın, ilkin mərhələdə İslamdan ötürü gələnlər hər nədən keçdilər. Sabit qədəm də diyandılar. Hələ bunlar da var, qutarmayıblar. Amma məsələ nədir? Məsələ budur ki, Quranda bir dənə ayə varımızdır. Nəcm surəsində səhv eləmirəmsə. Orada bir dənə illaf ayənin əvvəllərindədir. Deyir ki, və ma zəllə sahibukum və ma qəva. Elə də acrahib, düz, dəqiq. Və ma, o da gördü üstəsində. Və ma zəllə sahibukum və ma qəva. Peyğəmbəri Allah Taala nəzərdə tutur. Deyir sizin sahibiz, yəni Həzrəti Peyğəmbər nə zəlalətə düşmədi, nə də zəlalətə düşmədi. Zəllə, qəva. Elə deyir qurban, ikisi də haqdan çıxmaqdır da, zəlalətə düşməkdir. Amma siz bilirsiniz ki, Allah bir dənə sözü neynəməz? Təkrarən iki dəfə deməz. Elə deyir, asandır, çox düşünməyəli ehtiyac yoxdur. Hə, iki dəfə deməz, Allah həkimdir. Fəsih danışır. Sözünün hikməti var. Sözünün hikməti var. Hər nəyə ad qoyubsa, onun min dənə dəlli var. Niyə Ramazan deyib? Başqa söz deməyim. Min dənə dəlli var. Biri də budur ki, deyim onu, acı. Sən eşidibsən də. Ramazan yandırıcıdır da mənası. Birisi də nə yandırıcı? Niyə yandırıcı? Niyə yandıran? Bunu qısa deyim, keçim ki, baxın, bizirsiz də o həyətdə bəzi otlar var, elə yolub turlayırsan, o nə qutardı, kəsildi nəsli. Bəzilər var sezonda iki dəfə, üç dəfə. Bəzilər də var, gərək yandırasan. İndi agronomlar da deyir, gərək əkini biçəndən sonra yeri yandırasan. Niyə? Bəzi xəstəliklər var, yandırmasan, düzəlmir, əmələ gəlmir, gərək yana. Bizim bəzi günahlarımız var, bir dənə istiğfarla keçir. Bəzi günahımız var, iki istiğfarla keçər. Bəzi günahımız var, elə durub belə-belə gedər üzümüzü yumağa. Deyər, gəlmişik üzümüzü yumağa. Qoy elə dəstəmaz alım da. Elə deyir, o da üzü yumaqdır da. Qoy elə dəstəmaz alım. Elə onunla nə olar? Keçər gedər. İndi bəzi günahlarımız da var, bu gecənin zikirlərindən biri Həzrəti Əlinin qatilinə 100 dəfə lənət oxumaqdır. Elə Azərbaycan dilində dilsin qəbuldur. Əli Əlislam bütün dilləri bilir. Allahümmə əngətələ təmirül mümin, yəni Allah Əlinin qatilinə lənət elə. Bəzi ağır günahlar da var, bununla gedəcək. Hə? İndi əhyə saxlamaqla gedəcək, 100 rəkət namaz qılmaqla gedəcək, bəzi günah da var, getmir. Onu neynəmək lazımdır? Yandırmaq lazımdır. Bax, Ramazan yandırıcı, yəni yandıran. Allah demək istəyir ki, bəzi günahlar var sizdə, gərək o yana, ondan sonra saflaşasızın qəlbiz. Və minlərlə bu cür Allahın danışığının bu sözü burada işlətməyinin, bu sözü orada işlətməyinin hikməti var. Allah deyir ki, və ma zəllə sahibukum və ma qəba. Sizin sahibiz, dostunuz, yoldaşınız, yəni Həzrəti Peyğəmbər sizlə olan, nə zəlalətə düşmədi, nə zəlalətə düşmədi. Biz zəlalət deyil o yol azmaq mənasınadır, iğva da, qəva da yol azmaq mənasınadır. Sadəcə biri öz başına yol azmaqdır, biri isə iğvadır. Kiminsə tərəfindən neynəməkdir? Allatmaqdır. Elə biri görsən elə düz gəlmirdi də Həzrəti Əli ilə. Düz gəlmirdi, elə daxildə bir dənə bəhanə oldu, o pişikin itin qovmaq məsələsi kimi, girdi zamanlığa. Hə? Bir də var, yox, görürsən ki, o qədər başın doldururlar, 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 o qədər təbliğat edirlər, o qədər sözlər danışırlar, danışırlar, azdırırlar, ona iğva deyirlər. Zəllan belə özü əyəqi büdürədi, yıxıldı yerə. Deyir, nə bundan olmayıb, nə bundan olmayıb Peyğəmbər. Yəni, nə heç vaxt özü zəlalətə düşməyib, nə də heç kim onu heç vaxt nə edə bilməyib, azdıra bilməyib. Baxın, Peyğəmbərin zamanından İslamı qəbul edib, bu günə qədər gələn cəmiyyət gəlirdi, genişlənirdi, keyfiyyətə fikir verilmirdi,
Kəmiyyətə fikir verirdi. Hətta bir vaxt belə oldu ki, İslam qoşun çəkdi, getdi, çıxdı İspaniya. Zorakılıqla fəth elədi ki, nə şəriətlə düzdürdü, nə fiqhlə düzdürdü, nə İslamla düzdürdü. Bu şeylərə fikir verirdi. Onlar özlərin zahirən yolların azan görmürdülər. Amma bunları ki azdırıblar, ondan xəbərləri yox idi. Və məsələn, mən gedirəm Sovetski ilə buradan. Ha? Gedirəm statistikaya tərəf. Gedirəm. Bir nəfər də gəlir tutur əlimdən, elə hara gedirsən, deyir statistikaya tərəf. O mənə deyir, ha. Yavaş-yavaş mənlə söhbət edir, bir də başımı qaldırıram, görürüm 5 mərtəbənin altındadır. Abə nə insaf deyirdin, deyir əşidda 5 mərtəbə statistika, nə fərqi var? Zahirən də çox fərqi var, batinən də çox fərqi var. Da mən ora gedib çıxandan sonra dayı gərək, nə olasan, kumel olasan, boğazıva xəncəri söhkəyələr, deyəsən, yox elə əli idi ki, əli. Nə qədər adamlar, deyir əşidda getməyim olmadı, yolu azır görsən qayıdır. Biri bir yerə qonaq çağırır, iftara çağırır, görürsən, gəldi, bir küsə səhv girdi, görürsən, hövsələsi olmadı, qayıtdı dala. Onda qalmışdı, insanlar var idi, bu 25 ildə tutmuşdular müsəlmanların əlindən, o qədər uzaqlara aparmışdılar, ta onların oradan qayıdıb gəlməyi bunlara mümkünsüz görünürdü. Baxın, bu dərəcədə, bu vəziyyətdə cəmiyyət gəlirdi. Amma kəmiyyət var idi, qoşun nə qədər. Rum imperiyası tir-tir əsirdi. Bir zaman ordu göndərirdi, qoşun göndərirdi. Bilirsiniz də, Cəfər Təyyar onlarla müharibədə şəhid oldu. Amma indi quyruğun bıldayırdı. Nə badə bunlar gəlməsin bizim üstümüzdə. Deyirəndə İspaniyanda gördünüz də, baxmayaraq şərhən də düzdürdü, getdilər, fəth elədilər. Bu cürə. Amma belə. Necə bu vəziyyətdəki əleyhissalam deyir, fəinnəl afaqə qəd əqamət, üfüqlərin hamısını buludlar tutub, üfüqlərin hamısını buludlar tutub, vəl məhəccətə qəd tənəkkərə, yolların da hamısı azılıb. Siz deyirsiniz, birinci təklifiniz nədir? Bu deyir, mənə bu vəzifəni ver. Bu deyir, mənə bu vəzifəni ver. Bunlar da gəlib deyir ki, bizim maaşımızı başqalarından fərqli eləcəyəm. Siz nə danışırsınız? Ona görə mənimlə biyyət elədiniz? Buna görə mənim əbamı qoydunuz, ayağınızın altında cırdınız, buna görə mənim uşaqlarımı tapdadınız, buna görə bu boyda o oyunu çıxartdınız ki, mən sizə eyni surətdə maaş verəm, fərqli surətdə maaş verəm, mən sizə vəzifə verəm, mən deyirəm üfüqləri bulud, dumanlar basın, mən deyirəm yolların hamısının nişanələri itib, İslam cəmiyyəti Peyğəmbərdən 25 il sonra İtib başqa səmtə gedir. Lenin bir hökumət qurmuşdu, hələ 70 il ən azı mehvərinin 30%-ində qalmışdı. Peyğəmbər bir hökumət qurmuşdu, 25 il idi 1%-ı da qalmamışdı. Elə ancaq dildə qalmışdı. Mən Əli əleyhissalam bəzi sözləri var məqam-ı İbrahimin barəsində, bəzi sözləri var quslun suyunun barəsində, bəzi sözləri var nəyin barəsində ki, bayaq dedim də böyüklərimiz icazə vermir danışmağa onu. Dən də danışdım da. Hə. Baxın, 1% ya 2%. Əli əleyhissalam gəlib, bunlara biət əli uzadıb ki, bunları qaytarsın, qoysun yerinə. Amma bunların Əli əleyhissalamdan təmənnası bu. Və ardında da buyurur ki, Və ələmu, bilin, ənəkum in əcəftukum rəxibtu bikum ma ələmu və ləm usqı ilə qovlu qailim və ətbi atibin. Əgər mənə qulaq assoz, mənim dəvətimi qəbul eləsöz, mən də sizlə belə rəftar eləyəcəm, yəni sizi sürüb bir tərəfə aparacam, çıxardacam, amma nə danışanın sözünə qulaq asacam, nə danışanın sözünə qulaq asacam, nə də ki, məzəmmət eləyənin sözünə qulaq asacam. Yəni, nə məsləhət verənin sözünə qulaq asmayacam, nə də məzəmmət eləyənin sözünə qulaq asacam. Bilirsiniz də, iki dənə, həmin gündən ki, əleyhissalam bu xütbəni oxudu, iki dənə komanda, yəni üç dənə komanda yarandı. Bir Əli əleyhissalamın ardınca gedən o sadiqlər, bir, neynəyənlər, elə gəlib boş yerinə məsləhət verənlər, bir də çəkilib ancaq məzəmmət edənlər ki, bu iki dənə komandanın bir-birindən heç birinin fərqi yox idi. Bu sadəcə məsləhət verirdi, boş məsləhətlər ki, imam özü dünyanın məsləhətidir, millətin nizamıdır, dinin sütunudur. Ondan məsləhət almazlar. Həzrət Peyğəmbər dedi ki, mən rəkibəha nəca və mən tərəkə qərqa.
Kim minsə o gəmiyə nicat tapacaq, kim tərk eləsə qərq həlak olacaq. Bu idi. Gəlib bunlar məsləhət verirdi. Bir də sizə də orada durub məzəmmət edirdilər. Necə Həzrəti Nuhun qovmuna məzəmmət edən kimi? Hə? Yaxşı. Belə bu halda Əleyhissalamın bir də cümləsini oxuyum. Tamam, mən sizlə bugünlük inşallah hesabımız bərabər. Əla. Qəti baxın, Əleyhissalamın hakimiyyətində nələr başladı bu kəlmədən sonra başladı. Ki ola bilər, gələn əhya gecələrində inşallah çatdıra bilək də. Biz saat 10-15 dəqiqə qalmışa salmışdıq namazı. Gördüyü möminlər gəlmir, biraz yüb atdıq. Siz tez gəlsəz, 3 dənə, 2 gecəmiz qalıb. Burada iftarı biraz tez eləmək olar, biraz elə yolda da eləmək olar. Bir dənə sualı bitsə də gəlmək olar ki, çünki vaxt azdır, məcburuq belə eləyək də. Ki, biraz da proqramımız geniş olsun. İnşallah onu gələn dəfə nəzərə alarsınız. Əla, bilin, İnnə kullə qətiyyətin əqtəəhə Osman, bugünkü günə qədər, nə qədər torpaqlar müsadirə olunub? Qardaş, biz salava zikirlə biraz qabağa gəl. Bugünə qədər nə qədər torpaqlar əllərdən alınıb? Müsadirə olunub, əllər. Özdə fikirləşməyə, ona fədəkdən söhbət gedir. Əli əleyhissalam bir yerdə fədəkin adını çəkib. Bir yerdə, mənə bir yerdə rast gəlib. Həmin o məqam İbrahim, su məsələsi filan, bir yerdə fədəkin də adını çəkib orada. Ümumi söhbətlərdən gedir. Burada, məsələn, biri fərz eləyək, rüşvət xordu. Biz deyirik ki, bu rüşvət alır da, məsələn, hardan alıb məsələn bu maşını, hardan tikib bu evi. O qəsdən o bahalı maşından gəzir, o yekə evdə yaşayır ki, qoy cəmaat elə bilsin ki, elə budur. O əslinin üstünü örtür. İnanmırsan? Əslinin üstünü örtür, hə? O fədəki o ki, o qədər qabartmışdılar, ha? Torpaq söhbəti gələndə ona görə qabartmışlar ki, torpaq söhbəti gələndə ham elə bilsin ki, fədəkdən gedir söhbət. Başa sala bildim nə demək istəyirəm? Fədəki o qədər, fədək balaca kiçik bir bağ idi əslində. Hə? O qədər qabartmışlar onu, bütün o cəmaatın əlindən alınan torpaqlardan söhbət gedəndə tez desinlər ki, yenə bu 5 dənə ağacın söhbəti başladı. Yenə bu 2 sotka torpağın söhbəti başladı. Ondan ötürü idi. Amma Həzrət deyir ki, kullə qətiyyətin əqtəəhə. Bütün o torpaqlar ki, yəhslərinin əlindən alınıb, və kullu malin ətahum min malillah və bütün o mallar ki hədiyyə olunubdur Allahın malından, yəni beytul maldan bilirsiniz də, beytul maldan Allahın malından, Allahın düşmənlərinə hədiyyə olunmuşdu, bilirsiniz də Xalid ibn Vəlid kim idi? Malik ibn Nüveyrənin öldürdüyü, düz dedim, çoxdan ki söhbətdir. Özdə Peyğəmbərin sözündən də çıxmırdı. Vergini də verirdi. Dedi, mən vergini verirəm, amma sən gəlməməlidir. O adam getmişdi vergi yığmağa ki, Quranda onun münafiqliyi barəsində ayə var. Nəbə ayəsi onun barəsində. Deyilə deyir, incə əfasıqın bir nəbəyin, fətəbəyyən. Arada beyan eləyəm, o sizə görürüm. Hə? Fasıq sizə xəbər gətirdi, onu araşdırın. Bu, həmin adamın barəsində dedi ki, nə eləmişdi? Getmişdi, oradan nə eləmişdi? Dedi ki, beytulmalı vermir. Bu da dedi, mən verirəm beytulmalı, amma sənə yox. Bax, bunlar qarışdırıram indi, biraz qocalmışam. Bu Vəlid ibn Ütbeydi, Xalid ibn kim idi? Malik ibn Nüveyrənin əlinə ayağını bağladılar, başını kəsdilər, xanımı ilə zina elədilər. Ondan sonra Əbu Bəkir hakimiyyət dövründə Xalidi qovdu, çıxartdı. Ondan sonraki hakimiyyətin dövründə gəldi hakimiyyətə, böyük bir vəzifə də verildi. Bax, bu cür adamlara böyük-böyük pullar verirdilər. Əleyhissalam deyir, bütün o torpaqlar ki alınıb cəmaatın əlindən və bütün o Allahın malı ki beytul maldan nə olub, pay verilib, fəhüvə mərdudun fi beytul mal. Hamısı mərdu, özdə Əleyhissalam demir, baxın qulaq asımdan incəliyə, Əleyhissalam demir ki, qaytaracam. Deyir, fəhüvə mərdudun, hamısı qayıdıb, rey qayıdıb beytul maldadır. Yəni, tam arxan olun ki, alınıb əlinizdən. Bu bir, hələ dəhşətlisi bu yanına, bundan bu yanasıdır. Fəinnəl həqqəl qədimə, la yübtülühü şey. O həqqi qədim ki var, Allahın haqqı. Onu heç nə batil eləməz. Malik elə malikdir.
Fərq eləməz kimliyindən asılı olmayaraq. Yetim də olsa, zadəcan da olsa, mülk onundur, qarışacağımız yox. Gərək qayda sahibinə. Vəlav vəcət duhu. Əgər mən bir nəfəri tapam. Qəd təzəvvəcə bihin nisao. Və fərrəqə filbuldan. Mən bir nəfəri tapam. Görəm həmin bu Allahın malından, qəsb olunmuş malından arvad alıb. Və çıxıb gedib, uzaq bir şəhərdə yaşayır. Neyəcəm? Lərədət duhu ilahali. Onu qaytaracaq müsallına. O izdivacı pozacaq. O mehriyəni qaytaracaq. Beytül mala. Fə innə fil ədli səətun və mən zaqə ənhul həq fəlcoru ənhu əziyək. Ədalətdə əleyhissalam deyir ki, siz ədaləti ki, bu cürə çətin görürsünüz, sözün əsas məsələsi dağıldadır, qaldı gələn dəfə inşallah. Ədaləti ki, bu qədər sıxıntılı görürsünüz, axı, ədalət adama çətin gəlir. Allah deyir, baxın Quranda deyir, əgər valideynizin də əleyhinə olsa belə, neynün? Ədalətə şəhadət verir, ədaləti bərpa edir. Bundan bu ayənin özündən belə görə çıxır ki, adama çətindir də. Məsələn, gələlər adama, deyələr ki, məsələn, bir canı var, onun barəsində hökm çıxar. Sən də qazısan, deyirsən, gətir bura. Gətirirlər adamın dədəsi. Gətirirlər adamın oğlu. Gətirirlər adamın qardaşı. Çətindir axı. Hər adam, o Əli əleyhissalamdır, basır isti şişi qardaşının əlinə. Və tarix boyu o qədər insanlar olub, elə fətvasını veriblər, baxmayıblar kimliyinlə nasıl olmayaraq. Bu çətindir. Ədalət o ki, bilirsiniz də, bunu dəfələrlə eşitmişsiniz ki, Əli əleyhissalamın qatili, belə deyirlər də, məcazi mənada, onun ədaləti idi. Yəni, cəmiyyət onun ədalətinə dözə bilmədilər. Ədalətin əqillər var idi, bayaq deyirdik ki, əqillər onu həzm eləyə bilməyəcək. Qəlblər ondan üns tapa bilməyəcək, nəticədə belə olacaqdır. O ədaləti heç kim sevə bilmədi. O ədaləti heç kim sevə bilmədi. O ədaləti heç kimin ağlı həzm eləyə bilmədi. Əli əleyhissalamın bacısı gəldi Əli əleyhissalama etiraz elədi. Dedi, sən nə tər olur? Sənin bir dənə əcəm kənizin var, ona da 20 dinar, mənə də 20 dinar. Özlə gör nə deyir, Əlinin bacısına da 20 dinar, heç bir adamı ki, qardaşı məlumdur, kimdir, ona da 20 dinar. Məzlum Əli, doğrudan məzlum Əli. Doğrudan məzlum Əli. Ona da 20 dinar, buna da 20 dinar, bax, buna dözə bilmədilər. Əli əleyhissalam deyir, ədalət zeyq idi, yəni darışdıqdır, insanı çərçiviyə salır. Təhqiqətən də çərçiviyə salır da. Məsələn, sən indi əqvat burada rahat otura bilməzsən ki, bir nəfər gəldi, gərək yığışdırasan. Bir nəfər də gəldi, biraz da. Baxın, ədaləti adi misaldan deyir, amma ədaləti bərpa eləməkdən ötürü görsən, sıxıntı yaranır sənə. Amma Əli əleyhissalam bilirsə nə deyir? Deyir, vəl coğru ənhu əziyək. Zülüm ondan da sıxıntılıdır. Sadəcə siz görmürsünüz. Amma mənim hakimiyyətim belə olacaq. Allah Məhəmməd, Ali Məhəmməd xatirinə bizi Əli əleyhissalama həqiqi şiələrdən qərar versin inşallah. Məhəmməd, Ali Məhəmməd xatirinə bizi bu gecənin inşallah feyzindən bir nəsib eləməsin. Allah Məhəmməd, Ali Məhəmməd xatirinə bütün əməllərə bizi müvəffəq eləsin. Mənim sonra yadımdan çıxar bir iki nəfər iltimas ediblər, and veriblər. Xanım Zəhranın yaralı qabırğalarına and veriblər ki, dua eləyəcək olaraq. Allaha and verir xanım Zəhranın. Allah yanında olan hörmətinə tamam olar ki, iltimas ediblər. Onların nə istəkləri var, nə müşkilləri var, bu gecə həll eləsin inşallah. Allah inşallah bundan sonraki əməllərə bizi müvəffəq eləsin inşallah. İnşallah bir 10 dəqiqə fasilə verək, təzədən başlayaq. Məhəmməd Ali Məhəmmədə salavat zikr edək.